Göyçək Fatma. Biri var idi, biri yox idi. Bir kişi ilə bir arvad var idi. Günlərin birində iş elə gətirir ki, bu kişinin arvadı xəstələnib ölür. Həmin arvaddan Fatma adında yetim bir qızı, bir də oğlu qaldı. Kişi gördü ki, uşaqlara baxa bilməyəcək, odur ki, ayrı bir arvad aldı. Kişinin bu arvaddan da bir qızı oldu. Amma bu qız yaman kifir qız idi. Bu arvad gələn günlə yetim Fatmanı gözü götürmədi. Öz qızının adını da Fatma qoydu. Amma bu qızla onun yer və göy qədər fərqi var idi. Yetim Fatma gözəl göyçək bir qız, çirkin Fatma isə qara, keçəl idi. Analıq yetim Fatma ilə oğlana gün verib, işıq vermirdi. Onları gəh suya, gəh oduna göndərirdi. Evdə qarabaş kimi işlədirdi. Günlərin birində arvad iki ayağını bir başmağa diriyib ərinə dedi. Kişi, əgər bu uşaqları aparıb azdırmasan, bu evdə oturmayacam. Mənim bu uşaqlardan zəhləm gedir. Mən onlara baxa bilmirəm. Kişi nə qədər yalvarı yapış elədi ki, ay arvad, insafın olsun, mən bu parça uşaqları aparım, hara azdırım. Yazıqdılar, gedərlər meşədə qurtquş yiyər. Arvadın tırı tutmuşdu. Elə nıx deyib dururdu ki, əgər azdırmasan, gününü qara eləyəcəm. Kişi çox götür-qoy elədi. Gördü ki, ayrı əlacı yoxdur. Fatma ilə oğlunu götürüb, getdi meşəyə. Uşaqlara dedi. Balalarım, siz moruq çiyələk yığa-yığa gedin dərənin dibinə. Mən də bir tərəfdən biraz odun qırım. Axşam üstü gəlib sizi götürərəm, gedərik. Uşaqlar atalarının sözünə inandılar. Moruq çiyələk yığa-yığa lap meşənin sıx yerinə çatdılar. Sizə kimdən deyim? Kişidən. Kişi uşaqları aldadıb bu tərəfdən ağlaya-ağlaya, kör peşman qayıtdı evə. Axşam oldu. Qaranlıq düşdü. Meşədə göz-gözü görmürdü. Ayı canavar pələng şir meşəyə bir nərilti, gürültü, inilti salmışdı ki, vahimədən adamın bağrı çartdıyırdı. Uşaqlar ha gözlədilər, ataları gəlib çıxmadı. Axırda əlacsız qalıb bir ağacın başına çıxıb, orada gecələdilər. Sabah tezdən durub yol başladılar bir cığırdan getməyə. Az getdilər, üz getdilər, dərə təpə düz getdilər, gəlib bir bulağın başına çatdılar. Fatmanın qardaşı yaman susamışdı, özünü tez verdi bulağın başına. İstədi sudan doyunca içə. Fatma qoymaq istəmədi, elə bir ürəyinə dammışdı ki, bu suda bir şey var. Fatma nə qədər elədi ki, qardaşı sudan içməsin, amma olmadı. Oğlan ağzını bulağın gözünə diriyib sudan doyunca içdi. O saat dönüb qara bir inək oldu. Fatma üz gözünü cırıb şivən saldı ki, ay qardaş, sənə demədimmi içmə, indi mən neyiniyim, başıma haranın daşın töküm. Qardaşı dedi, bacı, daha iş işdən keçib, mənimki də beləymiş, gəl gedək, amma bu sirri nəbadə bir adama deyəsən, ha? Fatma inəyi də qabağına salıb, ayaq ləpirləri ilə o qədər getdi ki, meşədən çıxdı. Bir dağın başına çıxıb gördü ki, evləri uzaqdan görünür. Düz gəldi evlərinə. Arvad gördü ki, qız gəldi, amma yanında da bir qara inək. Əvvəlcə üz gözünü turşutdu, qaş qabağını tökdü, istədi ki, qızı qovlasın. Sonra fikirləşdi ki, oğlan yoxdur. Yəqin meşədə itib. Qız da ki, bir yaxşı inəklə gəlib, inəyi sağıb yiyərik. Birazdan sonra qızı yenə azdırarıq. O da itib gedər. Kişi də qızını görüb bir tərəfdən sevindi, bir tərəfdən də oğlunu yadına salıb bir kef oldu. Analıq hər gün Fatmanın əlinə biraz yun verib, inəyi otarmağa göndərirdi. Fatma axşama kimi inəyi otarır, analığı verdiyi yunu da didib əyirərdi. Bir gün yenə inəyi otardığı yerdə bərk yel əsdi. Yel Fatmanın yumağını götürüb apardı. Fatma, yel baba yumağımı aparma deyə yürürdü. Yel baba yumağı aparıb bir evin bacasından içəri saldı. Fatma gəlib bu evin qapısını döydü. İçəridən bədheybət bir qarı çıxıb dedi. Abala, nə var, nə istəyirsən? Fatma dedi, qarı nənə, yel baba yumağımı sənin bacandan içəri saldı. Gəlmişəm ki, onu verəsən. Qarı dedi, A qızım, gəl mənim başıma bax, sonra yumağını verim. Fatma razı oldu. İçəri girib gördü qarının evi zir zibillə doludur. O da ki, dedi, qarı nənə, süpürgəni ver evini süpürüm.
qarı süpürgəni verdi. Fatma evi süpürüb tərtəmiz elədi. Sonra da başladı qarının başına baxmağa. Gördü ki, bunun başı doludur ilan çəyənlə. Baxdı ki, qarının başında bitlər var, tısbağa boyda. Birələr var, qurbağa boyda. Qarı dedi, A qızım, de görüm sənin ananın başı qəşəngdir, yoxsa mənim? Mənim birələrim qəşəngdir, yoxsa onun? Fatma dedi, Ay nənə, əlbəttə sənin başın qəşəngdir. Sənin bit birələrin lap sərçə bülbül kimidirlər. Bu sözlər qarının xoşuna gəldi. O da ki, dedi, bala, buradan gedəndə qabağına üç bulaq çıxacaq. Birinin suyu dümmaq süd kimi, o birininki qapqara şəvə kimi, birinin də suyu qıpqırmızı lalə kimi. Ağ suda soyunub çimərsən. Qara sudan da saçına, qaşına, kipriyinə çəkərsən. Qırmızı sudan da yanaqlarına, dodaqlarına çəkərsən. Sonra gedib qara inəyin bir buynuzundan yağ, birindən də bal əmərsən. Fatma qarının yanından çıxıb gəldi. Yolda gün çıxan tərəfdə qabağına bir bulaq çıxdı. Suyu dümmaq süd kimi. Girib suda çimdi. Biraz gedib gün batan tərəfdə bir bulağa rast gəldi. Bu bulağın suyu da qapqara idi. Fatma bu suyla başını yuyub, biraz da qaşına, kipriyinə çəkdi. Qırmızı sudan da biraz yanaqlarına, dodaqlarına sürtdü. Fatmanın gözəlliyi bir idi, indi oldu min. Fatma elə bir gözəl qız oldu ki, heç misli bərabəri olmadı. Aya dedi, sən çıxma, mən çıxım. Günə dedi, sən çıxma, mən çıxım. Yanaqları qıpqırmızı alma kimi, dodaqları qaymaq, dişləri incə, gözü maral gözü. Nə deyim, bir baxan deyərdi ki, bir də baxım. Fatma düz gəlib çıxdı qara inəyin yanına. Onun başını gözünü sığallayıb, başladı buynuzlarından yağ və bal əmməyə. Fatma hər gün inəyin buynuzlarını əmib elə kökəldi ki, lap balığa döndü. Fatmanın analığının bu işə həm paxıllığı tutdu, həm də mat qaldı ki, görən Fatma neynir ki, belə kökəlib qəşəhləşir. Odur ki, sabahdan öz keçəl qızını da qoşdu Fatmanın yanına ki, o da naxıra gedib qəşəhləşsin. İş belə gətirdi ki, yenə bərk bir yel qopdu. Bu dəfə də yel keçəl Fatmanın yununu götürüb apardı. Yun gedib həmin qarının bacasından içəri düşdü. Keçəl Fatma yunun dalıncan qaça-qaça gedib qarının evinə çıxdı. Qapını döyüb yununu istədi. Qarı qızı içəri çağırıb dedi, Ay qızım, gəl başımı bitdə, sonra yununu verim. Qız qarının başına baxıb gördü ki, bit birəylə doludur. Tü, eləyib geri çəkildi. Qarı dedi, Ay qızım, mənim başım təmizdir, yoxsa sənin ananın? Qız dedi, Allah vurmuşdu səni, başın ilan qurbağa ilə doludur, əlbəttə anamın başı yaxşıdır. Qarı bir altdan yuxarı baxıb dedi, Ay qızım, sən ki belə dedin, al yununu verim, amma buradan gedəndə qabağına üç bulaq çıxacaq. Birinin suyu qara, birinin suyu ağ, o birininki də qırmızı. Sən əvvəlcə qara suya girib çimərsən, sonra ağ suyla başını yuyub, biraz da qaşına, kipriyinə çəkərsən. Qırmızı sudan da alnına sürtərsən, sonra da qara inəyin döşlərindən əmərsən. Qız qarının yanından çıxıb yolda qara suyla çimdi. Ağ sudan başına kipriyinə çəkdi, qırmızı sudan da alnına sürtdü. Əvvəldən də bir şey olmayan keçəl Fatma dönüb oldu qara qul, hər yeri oldu qapqara kösək kimi. Bircə dişləri gözləri ağarırdı. Keçəl Fatmanın heç nədən xəbəri yox idi, gəlib inəyin. Döşlərini ağzına alıb, başladı sormağa. Gördü ki, ağzına irin gəlir. Başladı inəyin o biri döşündən əmməyə. Gördü ki, bundan da qan gəlir. Durub kör peşman evlərinə gəldi. Anası qızına baxan kimi əllərini iki dizinə vurub dedi, Buy, başına güllər ay qız, sənə nə oldu ki, bugünə düşdün? Qız başına gələni anasına söylədi. Daha iş işdən keçmişdi. O gündən keçəl Fatmanı anası evdən heç yerə buraxmadı. Amma Göyçək Fatma hər gün inəyi aparıb otarır, özü də günü gündən qəşəngləşirdi. Analıq gördü ki, Fatma inəyi otarmağa apardıqca yaxşılaşır. Odur ki, bir gün biraz quru yuxa bişirib paltarının altından kürəklərinə qoydu.
Əri evə gələndə yerə yıxılıb arxası üstə o üz bu üzə yomalandı. Arvad tərpəndikcə yuxalar xır-xır qırılırdı. Arvad ufuldaya-ufuldaya dedi: "A kişi, görürsənmi nə bəlkə azarlamışam, ölürəm, mənə bir əlac." Kişi dedi: "Arvad, sənin dərmanın nədir? De tapım." Arvad dedi: "Mənim dərmanım qara inəyin ətidir. Onu kəsib ətini mənə yedizdirsən, yaxşı olacam." Kişi əvvəlcə inəyi kəsmək istəmədi. Amma arvad əl çəkmədi ki, çəkmədi. Kişi axırda inəyi kəsdi. Göyçək Fatma gördü ki, inəyi kəsdirər. Qaldı məhəddəl ki, indi nə yiyəcək, acından öləcək. Durub getdi həmin qoca qarının yanına. Əhvalatı ona söylədi. Qarı dedi: "Qızım, eybi yoxdur, qoy inəyi kəssinlər. Sən onun ətindən yeməzsən, qoy onlar yesinlər. Sonra xəlvətcə onun bütün sümüklərini torbaya yığıb gətirərsən mənim yanıma. Qorxma, qardaşın indi də xoruz cildinə düşəcək." Fatma qarının yanından gəlib, o dediyi kimi də elədi. İnəyin ətindən yemədi, onsuz da analığı heç ona ət də vermədi. Bəli, Fatma inəyin sümüklərini irili xırdalı yığıb bir torbaya doldurdu. Xəlvətcə düz gətirdi qarının evinə. Qarı yekə bir quyu qazıb sümükləri bastırdı ora. Üstünü torpaqlayıb qıza dedi: "Bala, qorxma, bu sümüklərdən nə istəsən o saat hazır olacaq." Qız durub evlərinə gəldi. Bir-iki gündən sonra padişahın böyük oğlunun toyuydu. Hamını çağırmışdılar. Fatmanın analığı da keçəl qızını geyindirib, gecindirib toya gedirdi. Göyçək Fatma da analığına yalvar yaxar elədi ki, toya onu da aparsın. Analığı qoymadı ki, qoymadı. "Bircə sənin yerin əksikdir. Qaxıl otur yerində, onsuz da sənin paltarın nə gəzir ki, geyinib gedəsən." Analıq bir çanaq darını yerə töküb, bir boş cam qoydu. Dedi: "Mən gələnə kimi bu darını yığarsan çanağa. Bu camı da göz yaşından doldurarsan, əgər dediklərimi eləməsən, vay sənin gününə." Fatma qaldı matməhəttəl ki, neynəsin. Analığı gedən kimi kör peşman daban alıb düz gəldi qarının yanına. Analığın tapşırığını ona söylədi. Qarı dedi: "Qızım, qorxma, bu işlər mənim əlimdə su içimi kimi bir şeydir." Qarı qıza bir çanaq darı verdi. Bir camda duzlu su. Dedi: "Apar bu darını tök analığının darı çanağına, duzlu suyu da tök cama. Elə bilsin ki, ağlayıbsan gözünün yaşıdır." Qaldı yerə tökülən darılar, toyuq cücələri burax, qoy darını dənləyib qutarsınlar. Qarı bu sözləri qıza deyəndən sonra onu götürüb, gəldi inəyin sümüyünü bastırdığı yerə. Quyunun ağzını açıb dedi: "Ey qara inək, səndən bir qəşək padişahanə libas, bir də qızıl başmaq istəyirəm ki, Fatma geyinib getsin toya." O saat bir də gördülər ki, bu şeylərin hamısı hazır oldu. Qarı qıza bir torba kişmiş, bir torba da kül verib dedi: "Qızım, bu paltarı qızıl başmağa geyinib, torbaları da götürüb gedərsən toya. Orada səni analığın tanımayacaq. Toyda səni də oynadacaqlar. Sən oynayanda cəmaatın üstünə kişmiş tökərsən, analığının üstünə kül. Sonra tez qayıdıb gələrsən evə, paltarını soyunub oturarsan." Bəli, Fatma zərzibayla tikilmiş paltarını geyinib, qızıl başmağını ayağına taxıb, döndü Huri mələyə. Getdi toya. Hamı bu gözəllikdə qızı görüb mat qaldı. Fatma oynaya-oynaya adamların qabağına getdikcə hamının qucağına kişmiş tökdü, analığın gözünə kül səpdi. Sonra toydan çıxıb tələsik qayıtdı evə. Yolda çaydan hoppanıb keçəndə başmağının bir tayı ayağından çıxıb düşdü suya. Tələsdiyindən başmağı qoyub qaçdı. Həmin gün demə padişahın oğlu ova çıxıbmış. Qaydan başı yolda atını çayda sulamağa gətirdi. At ağzını suya vurub geri çəkdi. Padişahın oğlu əyilib suya baxdı. Gördü ki, suda bir tay qızıl başmaq var. Tez çıxardıb özü ilə gətirdi. Bu tərəfdən də Fatma gəlib paltarını soyunub gizləndi. Analığı qaşqabaqlı evə gəldi. Fatma dedi: "Ana, bir az söylə görüm toyda nə oldu, nə keçdi?" Arvad dedi: "Heç, nə olacaq, bir qara günlünün biri oynayanda hamının qabağına kişmiş tökdü, bizim qabağımıza kül attı." Bunları burada qoyaq. Görək padişahın oğlu başmağı neynədi?
Başmaq o qədər qəşəng idi ki, heç padşahın xəzinəsində beləsi yox idi. Padşahın oğlu başmağı öz lələsinə verib dedi: "Apar bu başmağı şəhər bə şəhər, kənd bə kənd axtar. Hansı qızın ayağına olsa gərək onu alam." Lələ hər yeri gəzdi, bütün kəndləri, şəhərləri ələk-vələk elədi. Başmaq heç kimin ayağına olmadı. Axırda xəbər alırlar ki, bu başmağı ayağına taxmamış kim qaldı? Dedilər, bircə Fatma adlı yetim bir qız qalıb. Gətirib başmağı Fatmanın ayağına geyindirdilər. Gördülər ki, elə bil başmaqçı öz əli ilə tikib düz qızın ayağına. O saat gedib padşah oğluna xəbər apardılar ki, bəs belə-belə başmaq filan qızın ayağına oldu. Oğlan toy tədarükü görüb Fatmanı gəlin gətirmək üçün öz adamlarını göndərdi ki, qızı bəzəsinlər. Bu tərəfdən Fatmanın analığı paxıllığından az qaldı çartdasın. Odur ki, Fatmanın əl ayağını kəndirlə bağlayıb saldı təndirə. Üstünü də örtdü. Öz qızı Keçəl Fatmanı da bəzəndirib qoydu Göyçək Fatmanın yerinə. Sağduşlar, solduşlar gəldilər ki, qızı bəziyib gəlin aparsınlar. Gördülər ki, qız o qız deyil. Dedilər, ay balam, bu qız niyə belə qaralıb? Qızın anası elə deyib dururdu ki, bu elə həmin Fatmadır. O günün altında durub ona görə qaralıb. Yengə tez başmağı gətirib qızın ayağına taxdı. Gördü ki, yox, ayağına olmur. Öz-özünə fikirləşdi ki, axı bu qız mənim gördüyüm qız deyil. Bunu bəziyib aparsaq, padşahın oğlu nə deyər? Elə bu fikirdə idi ki, gördü küçədən uşaqlar oxuyurlar. Gün çıx, gün çıx, kəhər atı min çıx, keçəl qızı qoy evdə, saçlı qızı götür qaç. Yengə qızın tez başına baxıb gördü ki, qız qart keçəldi. Tez durdu ki, gedib əhvalatı oğlana söyləsin. Birdən məhlədə bir xoruz başladı banlamağa. Qukquluqu, qukquluqu, Fatma xanım təndirdə, əli ayağı kəndirdə. Yengə gəlib tez təndirin ağzını açdı. Gördü, doğrudan da Fatmanın əl ayağını kəndirlə bağlayıb təndirə salıblar. Qızı çıxardıb gətirdilər evə. 70 yerdən ona bəzək düzək verib, geyindirib keçindirib, apardılar padşahın oğluna. Hamı toyda çalır oynayır, şadlıq eləyirdi. Keçəl Fatma ilə anası qan ağlayırdı. Aradan bir müddət keçəndən sonra Keçəl Fatmanın anası dedi: "A qızım, olan olub, keçən keçib. Bir dur get gör bacın neynir." Keçəl Fatma geyinib gecinib getdi bacısının yanına. Xoş 5-15-dən sonra dedi: "Ay bacı, yaman çinmək istəyirəm, dur gedək dərya kənarına." Göyçək Fatma bacısının xətrini sındırmayıb, öz qızıl teştini də götürüb getdi dərya kənarına. Keçəl qız dedi: "Ay bacı, əvvəlcə sən soyun, mən səni çimizdirim, sonra da sən məni çimizdirərsən." Fatma sözə inanıb soyundu. Dəryanın qırağında çimmək istəyəndə Keçəl Fatma onu itəliyib suyun dərin yerinə saldı. Göyçək Fatma sudan çıxa bilmədi. Keçəl qız Fatmanın paltarını geyinib oğlanın evinə gəldi. Axşam oldu. Qız üz gözünü gizlədə-gizlədə bir təhər gecəni saldı. Yatmaq vaxtı gələndə oğlan gördü ki, Fatmanın saçı heç əlinə dəymir. Odur ki, dedi, ay Fatma, sənin saçın heç gözümə dəymir. Qız dedi, başımı yumuşam. Ona görə yığılıb bir yerə sabah quruyar, yenə uzanar. Sabah açıldı. Oğlan atına minib dəryanın kənarı ilə gedirdi. Bir də gördü ki, bir balıqçı toru nə qədər çəkirsə sudan çıxarda bilmir. Oğlan atdan düşüb balıqçıya kömək elədi. Bir təhər toru çəkib sudan çıxartdılar. Bir də gördülər ki, tora bir balıq düşüb ki, əjdaha boyda. Tez balığın qarnını yardılar. Oğlan gördü ki, budur Göyçək Fatma balığın qarnında. Tez qızı çıxardıb bir şeyə büküb evə gətirdi. Fatma başına gələn əhvalatı tamam başdan ayağa ərinə danışdı. Oğlan o saat əmr elədi ki, bir dəli qatır gətirsinlər. Keçəl Fatmanı qatırın quyruğuna bağlayıb, dağda daşda sürütlədilər. Keçəl Fatmanın hər tikəsi bir dərədə qaldı. Sonra Göyçək Fatma ilə padişahın oğlu kef çəkib dövran keçirdilər.